Yeni dünya rekoruna namizətlərimizdən biri, Azərbaycanın ən güclü pəhləvanlardan biri olan Vüsal Cavadovdur. Vüsal Cavadovun çox maraqlı nömrələri var, hansı ki dişiylə bir neçə vaqon çəkir. Ondan başqa dişiylə baş üstə, əlləri üstə yeriyə-yeriyə avtomobil çəkir. Və çox sayda rekordları var, hansı ki indidən qabaqcadan demək istəmirəm. Yəni ki, rekord vaxtı biz onu inşallah göstərəcəyik ki, Vüsal Cavadov nələrə qadirdir və inanıram ki, Vüsal Cavadov ən layiqli namizətlərdən biridir ki, dünya rekordlarına düşə bilər və Guinnessə düşə bilər. Artıq Laçın pəhləvan Gürcüstanda Dumanis rayonunda Milad bayramında yeni dünya rekordu qazandıqdan sonra bizə Azərbaycandan bir neçə rekorda düşə biləcək insana müraciət elədi. Onlardan biri Məhəmməd Başayevdir ki, hansı ki tanınmış kəndirbazdır və onun iki nömrəsi var. Bir nömrəsi deməli ayağında kəndirə gedə-gedə ağır çəkildə uşaqlar, yəni yeni yetimələr aparacaq və ya o daşlasa bilər. İkinci nömrəsi isə yarım saat, bir saat ərzində o kəndir üzərində saat çalmaq niyyətindədir və buna görə də rekorda düşə bilər. İnşallah bu yaxınlarda onun rekordunu təsdiqləmək üçün biz onun yaşadığı rayona, Ağdaş rayona getmək. Qismət olarsa Ağdaşda bunu təyin edəcək inşallah.